Ermənilərin ötən əsrin əvvəllərində həyata keçirdiyi soyqırımlar Azərbaycanın şimalı ilə yanaşı cənubunu da əhatə edib. Onların Bakı, Quba, Şamaxı, Qarabağ və digər bölgələrimizlə yanaşı. Güney Azərbaycanda da insanlıq əleyhinə cinayətlər, ağla sığmaz qətliamlar, faciələr törətməsi, soydaşlarımızı kütləvi şəkildə öldürməsi Azərbaycanları bir qrup kimi tamamilə məhv etmək niyyətini sübut edir. Tarixən çirkin, məşirli xislətləri ilə azərbaycanlıları soyqırımlara məruz qoyan ermənilər Birinci Dünya Müharibəsinin meydana gətirdiyi şəraitdən istifadə edərək Cənubi Azərbaycanda geniş miqyaslı qətliamlar törədiblər. Arazın cənubundakı soyqırımı şimalla müqayisədə daha tez, 1917-ci ilin dekabr ayında başlanıb. Əsasən Urmiya, Salmas, Maku və Xoy vilayətlərində törədilən faciələrdə ermənilərlə birlikdə aysorlar da iştirak ediblər. Bu qırğınların içərisində ən dəhşətlisi Urmiyada yaşanıb. Bu şəhərdə günahsız əhalini qəddarcasına qətlə yetirən erməni aysor silahlı dəstələri boğazmış kimi 500 evə də od vuraraq yandırıblar. Cənubi Azərbaycanın hətta ucqar bölgələrində də soyqırımlar oldu. Amma ən daha dəhşətlisi bu qırğınlar içində Urmiyada baş verən qırğınlar idi və bu qırğınlarda qeyd etdiyim hadisə, yəni ölülərin üstündə müxtəlif vəhşiliklər, vandalizm aktlarının törədilməsi faktı idi və eyni zamanda hamilə qadınların öldürülməsi və onların kürəklərinə isti savunmaların bağlanılması və gözlərinin kör edilməsi və eyni zamanda ona diri-diri yandırılması, torpağa gömülməsi bu kimi ən belə deyək ki, qətliyamın daha dəhşətli formaları tətbiq olunmuşdu. Urmiyada o qədər dəhşət soyqırım yerinə getiriblər ki, ona görə hətta Cənubi Azərbaycan folklorunda belə Urmi bəlası deyilən bir ifadə işlədilir. Cənubi Azərbaycanda baş verən soyqırımlarda ən dəhşətli faktlardan biri isə Salmasa qeydə alınıb. Bu şəhərdəki olaylar zamanı qaçaraq məscidə sığınan insanlar erməni vandalları tərəfindən amansızcasına öldürülüblər. Daha çox diqqət cəlbilən hadisələrdən biri də Salmasda məscidlərə sığınan insanların sonuncu şəxsinə qədər məhv edilməsi idi. Yəni bu erməni faşizmi o qədər qəddar idi ki, bu üsullardan da yəni istifadə elədilər Azərbaycanın və ümumiyyətlə müsəlman dünyasının dini abidəsinə hörmət qoymadılar. Halbuki 2003-cü ildə Səddam Hüseyn rejiminin devriləndə Amerika Birləşmiş Ştatları və müttəfiqlər burada əməliyyat aparanda məscidlərə sığınan insanlara toxunmadılar və məscidlərin özünə də toxunmadılar. Və bu onu göstərir ki, erməni vandalizmi hələ əsrin əvvəllərində öz dəhşəti ilə bugünkü aparılan müharibələri kölgədə qoymuşdur. Salmasda həmin o soyqırımda cəmaat bilirsən nə tərdi də bizim insanlar inanırlar, fikirləşiblər ki, əgər buna gedib məscidə girsələr, erməni bunlara yaxınlaşmaz. Amma daxil yoxdur, erməni məscidə gedibdir. Bunların hamısını gülləliyibdir, öldürübdir və onu dağıdıbdır, üstündə torpaqlayıbdır. Neçə vaxtlar keçəndən sonra bu toplu məzar sayılır. Neçə vaxt keçəndən sonra məlum olur ki, ermənilər belə bir iş görmüşlər. Azərbaycanlılara qarşı edilən vəhşilikləri eşidən Osmanlı ordusu qısa zamanda yardıma gəlib və nəticədə daha çox əhalinin tələf olmasının qarşısı alınıb. Türk qardaşlar, Osmanlı devləti o qırğının qarşısını almaq məqsədi ilə Kazım Qarabaşir Paşanın başçılığı altında Türk qüvvələrini göndərdilər. Fevral ayından iyun ayına qədər bu proseslər davam elədi 1918-ci ildə və 1918-ci il iyununda erməni qüvvələri Kazım Qarabaşir Paşa tərəfindən darmadağın edildi və o zaman da soyqırım prosesi başa çatmış oldu. Cənubi Azərbaycanda ermənilərin törətdikləri soyqırımlar nəticəsində 300 min Azərbaycan türkü qətlə yetirilib. Bu faktların daha ətraflı şəkildə araşdırılmasına böyük ehtiyac var. Belə olan halda yeni dəlillər üzə çıxacaq və ölənlərin sayı böyük ehtimalla artacaq. Orxan Cəfərzadə, Ramil İmranoğlu, Gəncə.